Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle pəhriz menümü paylaşıram. Bir gün evvelki videomda qeyd etmişdim ve hanımlardan bir çoxu pəhriz menüsünün paylaşmasını istemişti. Burada gördüğünüz gibi səhər yeməyindir. Səhər saat 8'də. Evvel bir dilim qara çörək, 2 kusok pendir, bir de kofe içirəm. İçerisinde bir çay kaşığı şeker var. Onu da deyim ki, şekeri ya da yağı tam götürmək olmaz menüdan. Burada yediğim pendir yağlı pendirdir ve bu pendirin yağı bugünlük mənə bəs olur. Onu da qeyd edim ki, bu pəhriz həkim məsləhətilədir. Səhər yeməyindən yarım saat 40 dəqiqə keçdikdən sonra bir istəkən suyu az-az içirəm. Yəni bir istəkən suyun hamısını birdən içmək olmaz. Ancaq bir saat, saat yarım ərzində bu suyu az-az içirəm. Burada 250 ml su var. Bu 250 ml suyun hamısını birdən içəndə mədəni genişləndirir. Ona görə də az-az içmək məsləhətdir. Bəlkə də eşitmisiniz, deyirlər ki, gün ərzində 2 litr qədər su içmək lazımdır. Bu 2 litr suyun hamısını sadəcə belə su olaraq yox, yəni gün ərzində yediğimiz, içdiyimiz bütün istər çay, istər yeməklərdə olan bütün sulu məhsulları hesabladıqda hamısı birlikdə 2 litr olmalıdır. Saat 11'də 2 ədəd yumurta yemək lazımdır. Üzərinə bir azca duz, biraz da istiot əlavə edib. Bir də limonlu çay götürmüşəm. Limonlu çayı da az-az içirəm. Yəni bu limonlu çayı bir udum bir udum alaraq 20 dəqiqənin ərzində içirəm. Gün ərzində 5 dəfə yemək yeyilməlidir və yeməyin çəkisi 200 qramdan artıq olmamalıdır. Burada günorta yeməyini hazırlamışam. Burada yağsız hazırlanan qreçkadır. 4 yemək kaşığı, burada 2 yemək kaşığı qarğıdalı, 3 dilim xiyar, bir də buğda bişmiş balıq ətidir. Balıq ətini toyuğun sinə əti ilə də əvəz edə bilərsiniz. Amma hamısı ya buğda ya da suda bişməlidir. Günorta yeməyindən 2 saat keçdikdən sonra bir dənə alma yeyə bilərsiniz. Alma da yaşıl sortlardan olsa yaxşıdır. Banan ya da üzüm məsləhət görülmür. Ancaq alma, kivi, armud belə meyvələrdən yemək olar. Burada da axşam yeməyi yüngül salat hazırlamışam. Pomidor, xiyar, turp. Üzərindən yarım dilim limon, bir neçə dənə də xırdalanmış qoz ləpəsi əlavə etmişəm. Bu arada bacardıqca da su içirik, yəni 200 qram, 300 qram suyu birdən yox, az-az 2 udum, 3 udum alaraq az-az içmək lazımdır. Bu axşam yeməyini saat 6'da yerəm. Axşam saat 9'da aclığı çox hiss etsəniz, 2 ədəd yumurtanın ağını yiyə bilərsiniz. Yəni ağından başqa yemək olmaz. Sarısını gecə vaxtı olmaz. Ancaq ağını yemək lazımdır. Onu da qeyd edeyim ki, düyü, qreçka, yəni belə məhsulları da ancaq günün birinci yarısında yemək lazımdır. Yəni gün ortadan sonra belə şeyləri yemək olmaz. Ət məhsullarından parda bişən balıq əti, suda bişən toyuğun sinə əti istifadə etmək olar. Dediyim bu resept həkimin mənə verdiyi listəndir və bu listə əməl edərək həqiqətən də gördüm ki, bu belə diyet saxlamaq daha yaxşıdır. Bir-iki gün çətinlik çəksəm də sonradan heç bir aclıq hiss eləmədim. Hərdən bir günüz yeməklərinə noxud ya da lovya pürəsi də yeyə bilərsiniz. Lovyanı bişirib, blenderdən keçirib, yəni noxudla ikisini də bir-birinə qatıb 2-3 yemək kaşığı da o püredən istifadə edə bilərsiniz. Onu da günün birinci yarısında yemək lazımdır. Yəni saat 12-yə birə qədər yemək lazımdır. Kartoşka püresindən də istifadə etmirik. Çünki kartoşka da kökəldir. Hətta düyüdən də çox istifadə etmək olmaz. İnanın ki, bu 20 gündə sanki 8 kilogram arıqlamamışam. Elə bil ki, üzərimdən 30 kilogram yük götürülənibdir. O qədər özümü yüngül, çox yaxşı hiss edirəm. Baş ağrılarım çəkilib, mədə yanğısı çəkilib və özümü çox gümrah hiss edirəm.
Sizlərə də bu pəhrizi saxlamanızı məsləhət görürəm və bu pəhrizi siz də saxlayın, xeyrini görün. Bugünkü videom bu qədər. Hələlik sağ olun, sağlıqla qalın.